Tak, təyin edin zamin kimdir, flankəs kimdir, zamin harda olmalıdır? Bəli, bugün bizi maraqlı oyun gözləyir. Yan xəttə, qafətində qalmayaq. Bugün bizi maraqlı oyun gözləyir. Tornado Zabrat, Sparta Zabrat. Bəli, Zabrat'ın iki dənə piraşı komandası bugünlər qarşılaşır. Görək, biz nə gözləyir? Sparta Zabrat, Tornado Zabrat'a qarşı. Bəli, başlayaq təqdimatdan. Bəli, Tornado'dan başlayaq. Tornado kapitanı Həziyev Ramin. Həziyev Ramin, ləqəbi Uçaskovu. O, onun komandası deməli. Göylərə, göylərə, ancaq göylərə vurun. Ne qapıya vurmayın? Quş zad vurun ancaq. Göydə quş vurun. Deməli, tornadonun saslavında, tornado saslavında bugün Nizami Hacıyev də oynayır. Bəli, birinci top. Bəli, çatdırıb. Baba Evriyat. Bəli, qolum məli, Baba Evriyat. 1-0 start. Başlayan kimi elə başlayan kimi zolladılar. 1-0. Tornado qabaqdadır. Hə, hoşum. Oğlum, tornadonun tornado necə gəlib çıxıb ümumiyyətcə? Tornado ümumiyyətində gəlib çıxıb 8-1-ə. Tornadonun birinci oyunu Arpaçaya qarşı idi, o B qrupu. B qrupunun. Bravo Ramin, bravo. Tak, tornado B qrupundan gəlib, ikinci komanda kimi B2-dir yani. Birinci oyunu Arpaçayla oynadılar, orada 5-1 uduzdular. İkinci oyun Matadora qarşı. Matadora qarşı olan oyunda çox Matador azlıqda gəlmişdi həmin oyunda və orada böyük hesablı qələbə 10-15, mən bilən yadıma gəlmir, 15 idi deyəsən. 15 oldu. Top Nizami dedi. Samir. Samir Nizami'ye. Nizami zaşı donuyor. Kapıya. Zaxtan Fərxat yerinde. Hoşum, ikinci oyunu top Matador uddular. 15. Sonra növbəti oyun Wolves'dan idi. Wolves'dan uduzdular. 5-4 deyəsən. Səhvələm səmən oynadılar. 4-3 yoxsa 5-4. 1 top deyəsən oldu. Və qrupda 3 komanda 3 xal yığdı, amma qolların fərqinə görə komanda 2-ciyə çıxdı. Keçək Spartaya. Spartanın nominal kapitanı mən. Bəli, bu yazıq bədbaxt adam mənəm. Futbolda voleybol oynayan komandanın Kapitanı mənəm. Bəli. Deməli, Sparta birinci oyunu A qrupunda, A qrupunda yer alırdı. Birinci oyunu bunlar 13-5 uduzlar Hyundai'ya. Hyundai birinciyə çıxdı həmin qrupda. İkinci oyunu Karabinlə oynadılar. Karabin dördüncü olmuşdu qrupda. Uduzdular onda. Və sonuncu oyunda İstiqlala qarşı oyunda nəhayət ki uddular. Birinci taymdan sonra 3-1 uzurdular. Və 3-1 uzandan uza birinci taymdan sonra dönüş yarandı. 7-3 uddular həmin oyunu. 7-3 uddular.
Ya 7-3 dolanır. Oşum ve grupta 3. olarak 3. olarak playoff'a çıktılar. Playoff'a çıktılar. Ve bu günler Rızabat'ın 2 tane plajlı komandası birbiriyle oynuyor. Yani 2 tane yiyim komandası böyle. Bak. O kontratak olabilir. Neyse olabilir. Böyle yok. Nizami koymaz. Yok. Türk'ün mesela Nizami koymaz. Oy oy oy. Güzel zərbeydi. Güzel moment. Güzel zərbe. Böyle Kamil'e de top. Kaytardı Nihat'a. Yaxşıdır. Yaxşıdır. Böyle hala ki beraber oyun gedir. Hala ki beraber top Nizami'dedir. Nizami pastayı zaşnik oynuyor. Merkeze Rıza'ya, Rıza toplandı. Verdi Samir'e, Samir sola kaydı. Topu gelse sol, sola gelse. Ramin bura çek atmağa gelir. Ramin bura vestimağa gelir. Ramin bura futbol oynamağa gelmiyor. Çek atmağa gelir. Timur da, Timur baktı. Kamil'i gördü. Tak. Tak, Nihat, Timur. Oy, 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 kaşay pas, mükemmel. Yaxşı bir maça düştüler. Eyüp. Yani Nizi, Nizi, aa Nizi, teknik hareketler, tabanla pas. Nizami vesti olmana bakmayarak, çekiş olmana bakmayarak. Buradan hamıdan yaxşı oynuyor. Babat pas, oy oy oy. Ramin dombala kaçtı ya. Ve dombala kaçarak. Oyna deyir, hamı deyir oyna. Biraz oyna. Biraz tere. Spako oyna deyir. Ooo tabanla paslar. Ramin'in kızıl tabanla pasları. Böyle Tim aldı topu. Tim'e bakır. Tim'e patsibe. Oy oy oy. Neyse olabilir. Neyse olacak. Böyle. Kamil golü vurur. Böyle. Kamil bu golü vurur. Böyle. 1-1, bəli, Sparta bu golu yarattı. Yani, mən ala bilmirəm, bəli, mən ala bilmirəm buna. Bu nədirsə, möcüzədir, bəli, möcüzədir. Biz gol vurduq, biz gol vurduq. Bəli. Biz həmişə vururuq, nə vururuq? Kimə vururuq? O, tükün məsələn. Bazarıq bizdə var da. Samir'in soldan zərbəsi, qəşək zərbələri var. Tak, Fərxat topladı. Tak, İmran çaşdı, həmişəki İmran çaşdı. İmran özünü bıraktı, İmran özünü itirdi. İmran özünü itirdi, topa bilmir. Və Rıza topu Rıza'dadır, Rıza baxır, Rıza sağına, soluna. Rıza özünü alattı, özünə baktı. Tak, Samir qaytar Rıza'ya. Rıza indi pasleyini oynuyor, Rıza keçdi pasleyini. Nizami mərkəzdədir, Nizami baxır, Nizami daban pasları. Oy oy oy, texnar var texnarda qardaş. Oyuncu oyuncudur da, başqa nə ola bilər ki? Buradan oyuncu oyuncudur. Baxmayaraq ki, neçə illərdir, aylardır futbol oynamır. Amma burada çoxlarından yaxşı oynayır. Qanda var, nana qanda var, aha. Top çıxdı. Bax çıxdı. Tak, maraqlı neçə ola bilər? Tak. Kamil baxır, Kamil əsələmək istəyir. Aha, İmrana qaytardı, İmran özü bitirməsi. Tak. Qəşək pas. İmran. Aha, Ramin söndü. Qəşək. Ramin söndü. Diyan mal top. Ramin indiyə ki futbol oynamayıb, ona görə bilmir. Tak. Xalid nəsə eləyə bilərmi? Qəşəy. Və nəsə olacaq? Ya. Yaxşıdır Eyüb. Kasa Eyüb. Nə olub Eyüb? Arada pliçerin zəifləyir. Arada Eyüb pliçeri zəifləyir. Arada itiləmək lazımdır Eyüb. İtiləmək lazımdır. Ged itilə. Ged itilə. Oy oy oy. Ay, oyuncudur da qardaş. Qardaş bu adam. Bu
Bu oyuncudur da, bu konkret oyuncudur, bu kardeş, müzami oyuncudur da, ne deyəsən? Bu ne deyə bilərsən? Oradan. Oy, oy, oy. Təksən, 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 sən təksən. Narahat olma. Zami vura bilər, zami vura bilər. Oy, oy, oy. Bəli, sola ötürür. Oy, oy, oy. Top çıxdı. Top çıxdı. Tez başlamaq lazımdır, tez keçmək lazımdır, tez keçmək. Buradan qapıya qoymaqlardır, qoymaqlar mı qapıya? Oy, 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 oy. Ramin, Ramin özünü hər rincən çıxardı, hər rincən top bitirildi. Temur baxdı, Temur gedir, Temur nə sürəcək, Temur. Yo, alın. Ay, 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 momenta bax sən. Upravo. Nəyisə eləmək lazımdır. Göylərə, göylərə, Kamil göylərdə quş vurur. Olan şeydi, olan şeydi. Tak, görək Ramin. Ramin Riyadla, Riyad fikirləşir, Riyad Rıza ilə. Rıza, Rıza verdi. Rıza verdi. Samirə top itirildi. Tak, tak, tak. Çox həyəcanlı oyun gedir. 1-1-di hesab. 2 dənə piraşçı komanda, düzdür. Hər komanda güclü oyuncular var, amma komandalar ümumiyyətlə piraşçıdır. Yalnız... Oy, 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 belə səhv olarmı? Ramin, Ramin yatır, Ramin yatır, Ramin... Rıza, Rıza verdi Samirə. Samir! Oy, oy, oy! Bəli, Kamil, Kamil nəsirəmək tək başına. Oy, fədakardasına. Fədakardasına. Tak. Oy, oy, oy! Tak, Timur, Timur topa yatacaq, deyə basacaq. Bak, Riyad al topu. Aha, Eyyub. Tima, Tima nə edəcək? Alınmadı, alınmadı. Yaxşıydı. Gözəl, mükəmməl. Oynamaq lazımdır, oynamaq. Bombala qaçmaq yox, oynamaq lazımdır. Yox, yox, yox. Eyyubdan zərbə gəldi. Bəli, sıxıf, hal-hazırda. Hal-hazırda Sparta, Sparta, sıxıf. Sparta, sıxıf, görəyin, daha ne için olacaq? Top çıxıb, top çıxıb, top çıxıb, görək, Samir topu oyuna daxil edəcək, Samir biz gözü STD oynayıb, Fosta bu çempionatlıq tornadoya, piraşçı komandaya gəlib, piraşçı komandadan belə gücləndirmək üçün, zəif komandadır, tornada belə baxan zəif komandadır, amma Raminin komandası, amma güclü oyuncuları komanda yığıb, gücləndirib Ramin, səviyyəsini qaldırıb, indi görək nə olacaq, Rıza. Rıza, qəşək pas. Samirə, Samir. Outdu. Deyə sonra görüşərsiniz, sonra pişərsiniz. İndi vaxtı döyül, vaxtı döyül, döyül vaxtına. Ha, Kamil baxır, Kamil fikirləşir, Kamil nəsə demək istəyir. Kamil, aha, sonra pişərsiniz, sonra görüşərsiniz. Tak, aha, aha. Yaxşı fikirdir. Tak, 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 tak. Elmanda, top, top, Elmanda. Bak görək. Hoppa. Oy oy oy. Oy oy oy. Moment dalınca moment. Sparta sıxıb, Sparta sıxıb. Sparta sıxıb, Sparta sıxıb. Rıza, Zami. Zami. Hoppa, Nizami'dən qəşəng hərəkətlər və top çıxır. Nizami, Nizami tək başına, yəni formada tam olsa bütün komandanı sürüyər burada, o azı həqiqət deyən bir baxandı bizim üçün. İmran fikirləşir, İmran fikirləşir. İmran gedir, İmran, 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 İmran. İmran top bitmək istəyir. Oy, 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 oy. Momenti görənmədi, momenti görənmirəm. Tak, at var ot, var ot. Top çıxıb, top çıxıb, top çıxıb, top çıxıb. Mən qoymamışam ora. Yox, sudiya qoy, mən qoymamışam.
Ben koymam şimdi, sudya koy bolar ora. Rami sen hakime de hakim koy, ben koymam şimdi ora. Dedi direnç çıkartsın, ben ne diyeyim ki? Bəli, Riyad, Riyad hücuma gedir. Riyad baxır, Riyad fikirləşir, Riyad yox, bu zərbələrlə. Bu zərbələrlə heç nə eləmək olmaz, heç nə eləmək olmaz. Elman baxdı, Yuba, Eyüb fikirləşəcək. Eyüb kimə top itirildi. Top itirildi. Tak, deməli, Spartanın sastavında tanımış oyunçulardan, yəni tanımamış oyunçulardan ən məşhuru Tır intiqam, ən məşhur Tır intiqamdır. Elə belə rəsmi adı Fərruxdur. Bəli. Kamil ikinci topunu vurdu. Və 2-1. 2, ikinci topunu vurdu. Belə qayda heç vardır. Belə qayda qanun heç olur yoxdur. Bəli, 2-1 Sparta. Deməli, indiyənə kimi Dostluq Kubok 2020-də playoff oyunlarında 8-1 finalı ancaq birinci, qrupda birinci və ikinci yer tutan komandalar adlayıb. Bugün axırıncı 8-1 oyunudur, bəli. Bugünləri üçüncü, qrupda üçüncü yer tutan komanda adlaya biləcəkmi? Hal-hazırda 2-1 qabaqdadır. Bəli, komandanın kapitanı Həziyev Ramindir. Çox sakitdir, ki, çox sakitdir. Komandasına inanır. Nizami hücumdadır, Nizami baxır, Nizami tək başına. O, Nizamidən gözəl hərəkətlər. Nizamini yıxdılar. Bəli. Tək başına Nizami, bu da bütün hamı notarır. Tak, bütün komandanın Sparta notarır. Tak, Temur aldı, Temur aha. Aha, nəsə, kokka verməsdi. Bax, o pası sən niyə vermirsən? Bax, yenə kəllə, oy. Oyuncuya kəllə qoydular. Da, Temur oyuncuya kəllə qoydu. Kəllə niyə qoydu, başa düşmədim. Tak, yaxşısan. Rıza top elmandadır, verdi Kamilə, yıxıldı, elə yıxıldı, əllə oyun. Yazın mı? Burada yazın mı? Üçler yaşlanı gayet alın. Bəli. Bəli, dönse Nizami dönse gol olabilir. Oy. Hansı kime? Tak, Glavoy, Nizami verəcək Glavoy tükün məsəli. Oy. Gol deyildi deyil. Orta. Hakim deyir gol deyil. Tak, nəsə spor moment yarandı. Allaha qutura dəymişdi o. Bu hakim oradan tüp çatmış Alta bəy. Qardaş, hakim affa. Bəli. Nəysə. Qırmızı olduğunu belə, qırmızının əvəzini çıxır. Qırmızının əvəzini. Teymur, şlafı tələb edin orada.
Spornu moment, spornu momentdi. Var sistemi yoxdur, heyf ki, var sistemi olsaydı bilərdik. Biz bilərdik burada. Gol oldu. Yani gol olsa boynunuza alın. Oradakılar boynunuza alın ki goldu da. Yani gördünüzsə golü goldu da. Neyin nətər eləyək. Allah haqqı. Mən görsəydim golü deyərdim goldu. Yani nə olsun ki mənim qapıma girib. Da indi haqq ədalət var da. Sən şey yoxdur o çöldə. Sen verin sen Kasıfkan'ı. Nizami. Nizami'nin ömür boyu. Ne krasofkası, ne şortki, ne futbolkası. Buna sen ne dedin lan? Bırakma. Böyle bu topları hiç bak kapıya getmeyeceğiz. Hala ki 2-1, 2-1 Sparta öndedim. Böyle Sparta öndedim 2-1. Top Elmandadır. Elman Kamil'e, Kamil bakır, Kamil fikirleşir. Ve iyi, neyse olabilir? Aha, aha. Ölme, ölme, ölme. Ay bilindir, ay bilindir. Ve Kamil topu tuttu, neyse olacak? Elman. Aha, tak, bariba gelir orada, bariba. Bariba gelir, bariba gelir. Tak, oyunun, oyunun. Oyunun oy oy oy. Oyunun baş sponsoru Sumqayıtın Cavanlıq Kafesi. Sumqayıtın Cavanlıq Kafesi. Gəlin yeyin için keyf edin. Çölbayır hamam şəbəkəsi. Ha, Kamil, Kamil prixvat elədi. Tak basını verdim. Aha. Tima da Tima baxdı Kamilə. Kamil fikirləşir. Kamil fikirləşir, nəsə eləmək istəyir, top itirir. İmran. Ha düz deyir də. Sö. Bas sarısını aldı. Timur sarısını aldı. Bəli. Bəli. Bəli, bəli, bəli. Budur, budur. Bəli. Tak Nizami, Nizami keçir. Nizami nəsə eləyə bilər burada. Burada top Nizami'də çox təhlükəlidir, çox təhlükəlidir. Oy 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 Eyyub. Çatmadı, Eyyub çatmadı. Tak tak tak. Maraqlı oyun. İki tərəfli açıq oyun gedir ha. İki tərəfli. Vermədi, vermədi. Deyir, benim deyil mi verməyəcəm? Niyə vermirsən? Ver də. Bas niyə vermirsən? Və iyi. Oy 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 Fərhad yerində. Fərhad yerində Rıza, Rıza baxır. Basını verir, yox verənmədi. Tak tak tak. O deyə çolaq budur Kasoy. Oy oy oy. Qolun müəllifi Riyad idi də deyəsən. Eyyub. Eyyub afta gol Eyyub. Haa Eyyub afta gol. Maladeyiz Eyyub. Halal olsun. Hoşum geldi. Adet əni pozmayaq. Pozmayaq. Oyunuz oynayın. Oyunuz oynayın. Ruhdan düşmüyün. 2-2'dir hesab. 2-2'dir. Mən sizinləyəm. Mən kaptanı sizinlədi. Meydançıda olmasam da belə də sizinləyəm. Yani belə də baxanda isə həmçə sizinlə olmuşam. Bəli nəsə ola bilər. Tək tək tək. Tak pressing, biraz pressing gelin. Böyle pressing. Rıza, Rıza topladı. Oy xoruş, Riyad. İyi, neyse olabilir burada. Oy, oy, ben buranı görmürüm. Rıza, yokla orada. Abrat sen yokla deyin. Oy, Fərhad yerinde, Fərhad yerinde. Fərhad bu günləri yaxşı durur, yəni baxmayaraq ki 30 ildir qapıda durmur. İyi! Oy oy oy! Azad 3-2 tornada qabaqdadır. Bəli 3-2, bəli bu oğlan gol vurdu, halal olsun. Azad, azad. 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 Bəli biz hamımız azad ölkədə yaşayırıq, güya ki. Bəli, çox maraqlıdır. Tak, Kamil, Kamil axtarır, axtarır. Kim axtarırsan?
Avrupa'nınla. Geçe akra kimi. Ha Kamil'e, Kamil'e. Kamil kim geldi? Kim geldi? Kim geldi? İyi. Oy oy oy. Veli. 3-3. Hadiseler test tezler yan edilir. Temur gol vurdu. Temur halal olsun. 3-3. Maraqlı oyunu şahidi. Açıq oyun gelir. İki tarafta açıq oyun. Kipir açıq komanda birbirinə qarşı çox mükəmməl oyunu tərgiləyir. Top Nizami'dədir. Nizami baxı. Gön kümə verim. Tükür məsəl. Kümə verim. Tak. Oy xarroş. Gəl, gəl. Gəl, gəl deyir. Gəl, gəl deyir. Gol gəl, gəl deyir. Görək kim birinci vuracaq. Time'ı qutarma. Oy, oy, oy. Prekvat getdi. Nizami tək başına iki dənə oyuncu fırlatdı. Allatdı. Bab elə. Nizami, Nizami deyir. Nizami. Sana var kim oyuncu deyir. Deyir. Üç dənə şişast. Oy, oy, oy. Azat topu Azat'a da aldılar, aldılar. Kamil'e de top, Kamil Dalni. Oy oy oy. Oy oy beli. Eyüp, Eyüp. Topun belifi Eyüp. Beli Eyüp. Halal olsun. 4-3 Sparta keçdi önə. Burada hadisələr tez-tez cərəyan eləyir. Nə tez-tez hesab dəyişir. Gəl o bir komandayı qabağa keçir. Gəl o birisi komandayı qabağa keçir. Tak, çox maraqlı oyun sahidəyik bu günləri. B2 ilə A3 oynayır. A3. Oy, oy, oy. Gör nə qədər açıq oyun gedirsə. Heç kimi tutmur. Kanka heç kimi tutmur. Oy, oy, oy. Səhvə bax. Oy, oy, oy. Bəli, bəli. Ay, öpüşməyin, ay, öpüşməyin. Ay, LGBT, LGBT. LGBT baxır buna. Öpüşməyin. Öpüşməyin, LGBT baxır buna. 5-3, 5-3, hesab 5-3, 2 top. 2 top. Yenə 2 dəqiqə, 3 dənə deyil, vatan mən bəli. Tak. Time'ın axırına, time'ın axırına nə qədər qalıb görəsən, time... Bitmək üzrədir. Time'ı son saniyələrdir yəqin ki. Tak. Bəli, top itirildi. Kontrataka, kontrataka. Oy, xarroş. Oy, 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 oy. Tak, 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 tak. 5-3 hesab. Oy, dabanla ötkəşə. Kamildən güzəl hərəkətlər. Samir. Tak deyəsən sonuncu saniyələrdir, sonuncu time'in sonuncu saniyələrdir. Birinci time'in sonuncu saniyələri. Oy, gözəl hərəkətlər, gözəl hərəkətlər. Samir. Bəli, Kamil Prekvat, Kamil gedir, Kamil. Bəli, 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 bəli. Oy, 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 top itirildi, yox, itirilmədi. Tak, Eyüp, Eyüp Nihat'a. Nihat, Nihat. Eyüp. Tak, nə baş verdi, nə olacaq burada? İyi. Oy, oy, bəli, 6-3, bəli, bab oğlan, 6-3, 6-3, Niko, Niko, bəli, canavar Niko, bəli, 6-3, 6-3. Rövşən tayma çox qalır, bələ. Ha, son, oy, oy, oy. Nizami'dən mükəmməl zərbə idi bu. Bəli, bu oyuncu heç vaxt qocalmayacaq. Bu oyuncu həmişə cavan qalacaq. Birinci time bitdi. Hesab 6-3-dür. Sparta. Bəli, mən Spartanın düşəm. İntiqam, tır intiqam. Bəli. Əsas qələbədir. Əsas qələbədir, əsas oyun deyil. Yəni, mən oynamasam da olar deyil. Oynamışım, qırmızı asamda oynamışım. Hə, görürsünüz deməli. Spartan düşərgəsində yüksək... Əhval, ruhiyyə var görək. Bir dəqiqə fasiləri dincəlirik. Komanda dincəlir. Bəli, bu ilk dəfə ola bilər ki, qrupda üçüncü yer tutan komanda dörddə birə çıxacaq. Bəli, bu ilk ola bilər. Bütün komandalar ancaq birinci, ikinci yer tutan komandalardır. Çox maraqlı oyun gedir. Bəli,
Ben la bilmirəm. Mən la bilmirəm ki mən bu komandanın kapitanı yəm. Mən la bilmirəm. Kapitan mənim. Yatar. Bağışlayın. Bağışlayın. Mən torbamı tikə bilərəm. Mən torbamı tikə bilərəm. Mən torbamı tikə bilərəm. Bağışlayın. Bax. Tornado, toran əfkəşir. Oradakı səhvi bağışlan. Bu burada bir auto. Milyonerlər auto var, rəqəqər. Milyonerlər. Ramos auto. Kesin kesin. Abi ne olur? Ne olur? Etme. Yani. Davay davay davay. 2 6 4. Tak ikinci tayma başlayırıq. İkinci tayma hazırlıq gedir. Komandalar hazır. Hesab 6-3'dü. Hesab 6-3'dü. Tır intiqam, yəni kapitandır. Mən torbamı tikiblər, xəbəriniz olsun. Yəni bu komanda şeydir. Güclüşəndən sonra yəni ki mən bu komanda üçün ən böyük hədiyyə eləmişəm. Mən bu komanda oynamıram çünki mən komandada oynasam bu komanda nəinki qruptan heç o qrupdan 4 komanda çıxır ha. Heç o 4-cü olsa belə o komandaya hörmət qoyub çıxartmazlar. Yəni mən komanda olsaydım. Deyərdən sən hə, böyük bir hörmət eləmişəm. Yəni bu qədər ustufka, bu qədər yəni siz mənim qədrimi bilməzsiniz. Mən bir komandanın kapitanı kimi özümü fəda eləmişəm sizin üçün. Tak. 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 İmran narazıdır. Oyunu atdı, danışır. Şərtin niyə ona atlaşır? İmran niyə narazı İmran? Çünki oyuna baxmırsınız. Bağışlayın, bağışlayın bizə. Bağışlayın, bağışlayın. Oldu. Düz deyir, bax düz deyir. Bax düz deyir. Mən gəl kapitan kimi nəzarət edirəm. Mən niyə nəzarət etmirəm axı mən. Oy, i. Bəli, Sparta kontrataka. Aha. Tak, Tima, Tima da, Tima. Oy, oy, oy. Til bəs, til bəs. Так. Дигатонян, Дигатонян. Человек 10 я лучше играет. Зато в пас играет. Самое главное, 10 лет не играет, зато в пас играет. И думаю, зато лучше меня играет, лучше меня зато играет. Самое главное, это лучше меня яхшу он юрсю. Ну не, интикамдан яхшу он янмэз. Интикам он мэсэ бүгін ойнамыр. Ой-ой-ой. Бэ, o, bu hərəkətə görə sarı kart ala bilər oyunçu yanı bu hərəkətə görə. Oy, gözəl! Oy, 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 oy! Gözəl, sıxıblar, tornada uduzmaq istəmir. Tornada uduzmaq istəmir. Tornada uduzmaq istəmir. Tak, Nihat, Nihat. Gözəl Nihat, davay Nihat, axıra kimi Nihat. Riyad, aha, Eyyub, çatdıran millər. Rıza top Rıza'da, Rıza'da tak Riyad'a. Tak tak tak. Tak Zagi, Zagi bak. Dalına bak, on dalına bak, dalına bak. Oy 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 Zidane. Oy. Azat'tan mükemmel, mükemmel oyuncu bu oyuncu. Bəli, qəşəng gol vurdu Azat. 6-4, 2 topa düştü fərq. 2 topa düştü fərq. Oy oy oy. Diqqətli olun, Sparta diqqətli olun, diqqətli oynayın. Boşalmayın. Özünüzü ulduz hesab eləməyin. Çünki siz ulduz deyilsiniz, siz preşki komandasınız. Biraz diqqətli olun. Gəl Həcə, Həcə gəl. İyi. Gəl, gəl, yap, qayıt, yap. Həcə, Həcə ürəkdir, haber. Ləğş, Həcə ürəkdir. Tak, diqqət oyun, diqqətli, diqqətli olun ha. Tak, Kamil, iyi, iyi. Tak, biraz yaxınlaşdıraq, momenti yaxınlaşdıraq. Nə oldu? Atvarot, Pavarot, Poxlu Zavod, tak. İyi, Riyad. Tak, Temur, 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 ne demek istiyor? Akla kim oynamak lazım, akla kim oynamak lazımdı. Saklayırlar, saklayırlar, Samir. Terasir, terasir. Rıza. Terasirler, Kamal terasir. Yani. Oy, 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 iyi. Oy, oy, oy. Bəli. Ey, bax bura, ey, bax bura. Bəli, canavar, canavar bu oğlan, canavardır, qolu vurdu. Bəli, kişi adamsan sən Eyüb, sən kişi adamsan. Bəli. Tak, nə baş verir burada? Nə oldu? Kim yıxıldı? Kim açdı? Kim dombalaq açdı? Nə oldu? Nə məsələdir burada? Niyə belə oldu? Qol saymırlar deyəsən. Yox, qol saydılar. Yox, qol saydılar. 7-4, 7-4 hesab. Qırğın 10 gedir.
Bu kadar intriga, bu kadar intriga. Bu kadar. Bu oyuna en büyük intrigan katan tır intikamdı. Çünkü oyunda yoktu. Atabek mi? Atabek mi yoktu? Atabek olsaydı bu oyunu. Bu oyun bir abusat olabilirdi. Spartan kapısına. Kapısına da büyük bir abusat olardı. Ona göre de ben bu komanda için özümü feda ettim. Ben teşkilatçı oldum. Ben teşkilatçılığa gittim. Tamam. Böyle gel. Kaşe güzel. Nihat artırıp Nihat konkret oyuncu olup emelli başlı. Tak. Solda Kamil. İyi Elman. Kaşe. Elman da. Fizikini koydu. Ha da çok güneşe Elmar. Ha Elmar güneşe vakit oynamır. Elmar gün ne vakitten oynar. Kaş. Nizami'nin bir yerde oynayan adam değil ki hepsi mesela. Ha. Hala şu 9 tevalitti de. Ben Taytuslarım oynayan da. Diye diye. İyi. Hacı Evramin, Ramin, kaptansan, bazarmışsan. Oy oy oy, ben Elmar nesil edeceği özü. Bakır, iyi. Oy oy oy, vır. Oy oy oy. Nakal strasti, ştraf zat, her yer yoktu. Oy oy oy. Çok maraklı oyun, açık oyun gelir, maraklı oyun gelir. Ben bilmiyordum yani bu kadar bugün top olacak oyunda. Oy oy oy. Ver Tima. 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 Biraz yakınlaştırak. Samir. Tak Rıza. Ayağına girdi. Ayağına girdi. Ha, top bitirildi. Eyüp. Tima vermedi. Pas vermeye lazım Tima. Ver de pası Tay. Neye sen görmeye? Lazım değil onu görmeyi. Sen oyunu oyna. Oy oy oy. Tak Rıza Arda gelir. Rıza kapıya. Kaşay böyle. Mükemmel oyuncular. Mükemmel. Tornado'nda oyuncular mükemmeldi. Spartan'da. Ama ikisi de piraşı komandalardı. Bakmayarak buna. Yok. Alınmır neyse. Clay tutmur. Clay tutmur. Top çıktı. Olan şeydi Kamil. Tak. Demeli oyunun baş sponsoru Sumqayıt'ın zamanlık kafesi ve Çöl Bayır Hamamlar Şebekesi. Tak. Bizim güclü sponsorumuz var. Biz onlara minnettarıq ki bizim bu oyunları dəstəkləyirlər. Yəni oyundan sonra bütün uşaqlar gedir Sumqayıtın cavanlıq kafesində yeyib içirlər. Bəli, Ramindən gözəl hərəkətlər, açıqdan buraxmaq halal olsun. Belə oyuncu mən bunu transfer edəcəm öz komandama. Tak. Nizami baxır, Nizamidən 2 dənə də əlavə olsaydı bu komanda burada kötü anlayar dağlardı buraları. Oy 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 ama Spart teslim olmur ve kontrada kalabilir. Bəli. Oy xarroş pas. İyi. Ama kaç kimi? Pressing sıkın da orada. Sıkmak lazım da kişi. Ne gelmişsin futbol oynamaya gelmişsin, dombalaşmaya gelmişsin. Yok oyna da. Sıkmak lazım da kaç kimi? Şimdi. Rastlabuk olmasın. 4-1'e gidirik. Rastlabuk olmasın, ancak kaç kimi? Raslablet olmaz. Böyle burada. Oy. Biraz dikkatli. Böyle. Oy. Nizami'den güzel zərbə. Nizami de kardeş. Burada hafırra ha şeyle. İstir Nizami 200 kilo olsun. İstir Nizami 300 kilo olsun. Oy. Ramin'den mükemmel zərbə. Pası vermeliydi. Kontra atak olabilir. Ramin yorulub. Ha, piraşkili bilini sağdı Ramin'in. Oy. Tak, dikkatli olun. Tal çok. Vurdular, böğren çıkarttılar. Ramin'in böğren çıkarttılar. Temur dinmendi, inedim ona. Vurdu Ramin'in böğren çıkarttı diye Temur dinmendi, inedim ona.
Oy oy oy. Mən bu golü çəkdim. Rızadan mükəmməl gol. Rızadan mükəmməl gol gəldi. Bəli. Bu uşaq yaman qəşək gol vurdu. Baba. Nə oynamırsan? Nə oynamırsan? Şey intiqam. Sən ilk deyil. Temp yüksəkdir. Çox yüksəkdir. Hə. Yüksəkdir. Çoramaq istəmir. Hə. Tır intiqam özün. Tır intiqam özün. Özün çoramaq istəmir bu oyunda. Onun səviyyəsi deyil bu oyun. Bu oyun onun səviyyəsi deyil. Tak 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 tak. Ha? Dəqiqə. Dəqiqə 10'dur. Oy oy oy. Top Rıza'da. Rıza vura bilər. Rıza vura bilər. Rıza güclü zəbələr var. Vura bilər. Zamin. Zamin. Kəşin Zamin. Koy zərbə. İyi. Heçdir. Hakim deyir oyna. Hakim deyir oyna. Ramin ancaq bir. Baba, hoşum gəldi. Mən Nizamin tanıyıram ki. Bəli. Nizamin. Nizamin Raminə Raminə özür adlarım bildirir. Cümayla bu səslər hamısı düşdü orada kamerada. Bəli. Nizamin də bildirdi ki, qardaş, sən piraşkisən. Raminin piraşkiliyi bizə çıxır yavaş yavaş. Ramin az yemək lazımdır, az müf yemək lazımdır, işləmək lazımdır, hərəkət etmək lazımdır. Tak, tak, tak. Qırğın oyun gedir. Gözəl, mükəmməl. Aa, bu profesional oyuncu. Başqa şeydir, profesional oyuncu. Bəli, siz bildiyiniz kimi. Həqiqətən də yanı. Qardaş, bu... Bəli, əlbəttə ki, əlbəttə ki. Oy, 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 ayağına girdi, bəli, bəli. Bəli, bugünkü Spartanın qapısı Fərxad, Spartanın kapitanı Atabəy, yəni mən. Mən, yəni el arasında, el arasında Atabəy kimi tanınan və Nizami bir sift oxumuşuq, yəni. Ona görə biz demək olar ki, bugün qarşı-qarşıyıq. Oy, oy, oy. Bəli, oy, oy, kontratak ola bilər. Zamin, Zamin, Fərxad yerində, sinif yollaşı, sinif yollaşına qarşı, bəli, bu oyun mənim yadımdadır bizim bir yerdə oynadığımız vaxtlar, uşaq vaxtı bir sinifdə oxuduğumuz vaxtlar və bir komanda oynadığımız vaxtlar. O vaxt hamının 17 yaşı var idi, 16 yaşı var idi, amma bugünlər biz hamımız qura kişilərik, 32, oy, bəli, Ramin. Hay, görmə, sən eynin. Diqqətli, sakit oyun, sakit oyun, uşaqlar, sakit oyun. Hakimlə çox elə, spora şimdən görə sarı kart verir, qırmızı oldunuz. Getdi, uçdu, uçdu. Diqqətli ol, ha, Cemur, sarı kartın var. Oy, gözəl, gözəl, gözəl. Gözəl. Xarroş, Kamilə, Kamil baxdı. Ha, oyuncu deyil ona görə, oyuncu deyil, oyuncu olsun da nə getməz. Na bax, aha, iyi. Oy, xarroş, yaxşıdır, əladır, qayıtmaq lazımdır. Qayıtmaq lazımdır, orada qalır, 7-5, 7-5, 7-5. Tak, çevirdi, Riyad, Riyad, aha, Riyaddan gözəl hərəkətlər. Tak, Rıza. Tak, Samir. Tak, Rıza. Oy, xarroş. Oy, Fərxad nəmə istəyir. Oy, Fərxadı vurdular. Oy, Fərxadı. Bəli, Nizamiyə sarı kart verildi. Nizamiyə sarı kart. Bəli. Sinif yollar, sinif yollarına qarşı. Burada. Tək sən, tək sən sən. Sən tək sən. Cüt deyilsən, cüt deyilsən. Ha, o suya nəyə orada? Suyu yıxışdırın oradan. Davay Nihat, biz sinə inanırıq. Qaşıbağa Nihatdan bir şey xoşuma gəlir ki, o pasdan bir vaxtı-vaxtı verir də bu adam. Qardaş, konkret lazım oynayıb pasını verir də. Tay, ay uzadım, ay çəkim. Oy, oy, oy! Oy, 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 bunun dəhşət mi oyunu? Çox maraqlı, çox maraqlı. İmran, İmran, keçəl oğlan, keçəl oğlan, keçəl oğlan, halal olsun. İntiqamın başına şey. Hə, çülün intiqamın başına şey yanı. İmran da qol vurdu, keçəl oğlan qol vurdu, qardaş. Keçəl oğlan da qol vurdu. Aşağıda dəşə.
Şotu bilir, tam rahat olmayın. Şot 100 maat herif, şot bilirim. Yok, 100 maat herif. Şot, şot kamanı 40 maat herif. Şotu yakışı bilirim. 80 maat bu verici. Oy oy oy. Bəli, bu günləri Sparta olsa ilk qrupda 3-cü yer tutan komanda olacaq ki, yəni 4-də 1-ə çıxar. Bütün başqa komandalar hamısı 1 ya 2-dir. Kamil əsəbləşib, Kamil nervlidir. Ha, Timur zənimə verdi, vermədi əsəbləşir. Nə olub? Temur sarın var, əmrət ol. Temur sarın var, diqqətli ol. Sarın var, diqqətli ol. Xahiş edir, səndən diqqətli ol. Tak top Rıza'da, Rıza gedir, Rıza korpus, qəşəy Rıza. Rıza verir Samirə, Samir fikirləşir, Samir verir Rıza, Rıza qaytar, Rıza baxdı. Gözəl, gözəl, qəşəy, istedadlı oyuncudur. Riyad, Riyad fikirləşir, Riyad baxır, aha. Zamiya, iyi, gözəl, gözəl. Tak, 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 Tima, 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 Tima. Tak. Maraqlı oyun gedir, maraqlı oyun gedir. Tak, deməli, deməli bizim... Oy, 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 iyi. Oy, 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 iyi, iyi. İyi, yox, heç nə olmadı, iyi. İyi. Oy, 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 iyi. Aha, çox. Özbay öz vurması, hadi ver, versin da. Oy, oy, oy. Maraqlı. Top çıxa bilər, yox, top çıxmayacaq. O nə idi? O nə idi, Allah? O nə idi? O nə idi, Allah? O nə idi? Oy, oy, oy. Bomba hərəkəti. Aa, bomba hərəkəti. Alizam yıxdı əzdiyə orada. Aa, bir şey. Oy, oy, oy. Diqqətli olun, ha, deyə 5-dir, diqqətli olun. Я думал, сейчас он его погибнет. Ты такой от Низамия ждал? Прижал его, сых ты, в то поле сых ты. Ай, сэнэ, Низамия. Ай, сэнэ. Еще судья не заметил. Bu momenti qardaş, mən heç vaxt unutmayacağam. Sən buradakı kadri. Ha? Ondan başlayalım. Ay, tar. Ay, sən Nizam. Nizamın kamuda top istedi, kamuda baktı. Ha, o çifti. Bəli. Oy, xaroş Farxat. Nə məsdi? Oyuncu ilə oynayan Nizami ilə personal ilə oynayın da. Kim elədi, yaxşı. Sən eləmədin, mən eləmədim. Kim elədi? Oy, da, tak, 10 metrəli cərimə vurdular. Ha? Oy, oy, oy. 6 fol oldu. Ha, 6 fol. Qardaş, 6 fol. Burad, 6 foldur. Nizami vurur. Gəl.
Dale, mimo var rahat istemiş ya. Mimo var rahat. Dale. Oy oy oy, hiç kime yakın sokmadı ora. Hiç kime yakın sokmadı ora. Rıza, Rıza gelir. Yaşar Rıza'da top. İyi. Tak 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 tak. Çok intrigalı oyundu bu. Çok. Страсти накаляются. Бяле, бяле. Ой, ve kontrataka. Ve kontrataka. Halit çatacak topa. Yok, çatmadı. Çatmadı, çatmadı topa Halit. Ramin Piraşki. Piraşkiler. Ramin komanda en zayıf sana sadiyim. En zayıf oyuncu Ramin'di. Ferhat yerinde, geçey. Topa gelmeye lazımdı. Oy, güzel. Oy Ramin, Ramin'le Messi, Ramin pas ediyor, niye? Ramin diye hiç yok ey arkadaş, ben Piraşki değil hemen oynayacağım. Kapsi yerinde. Allah görmürem iyi. Görmürem, görmürem, ne görürsen bez. Davay, davay uşaklar, hadi Sparta koçum, hadi yaparsın. Sen bu playoff'u geçebilirsin. Ve keselden köylere zerbe, keselden köylere zerbe. Kız gayet, kız gayet. Tak. Böyle bugünler biz ikimiz Inter İntigam ve ben Atabey kaptan ikimiz de oynamırız ki bu komanda utsun. Bu komanda utsun. Şöyle dörtte bile geçsin. Oy Karoş. Nizami'den zerbe olabilir. Ne kadar ştangolar. Ne kadar ştangolar. Bir yazalım. Ne kadar ştanga. Yani Nizami, Nizami anda bu ştangaları görür, ancak direkleri görür. Oy oy oy, Rıza vurabilir, zaten güzelbeler var. Hiç kim yoktu, top isteyen yoktu. Güzel, Samir de sola, soldan vurabilir, Samir soldan geçen zirbeler var. Tak, aha, Kraya top itirildi, top itirildi. Oy oy oy, kontratakada 3'ün 2'ye çıkırlar, 3'ün 2'ye. Ay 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 ay, ahı. 9. topu vurun söhbet öldüründe dayı. 9. topu bile vurun da bu poku dayı. Tak tak tak. Riyad, Riyad. Zerbe olacak kapıya. Yok, olmur. Tak Nizami. Şey Nizami hareketler. Tak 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 çekile kırağa. İntikam. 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 Direğe benziştir burada. Hele hakim oynamazsa Nizami hakim oynuyordu. Nizami hele böyle seviyeli oyuncular görmeyeyim. Nizami hele böyle seviyeli oyuncular görmeyeyim. Oy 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 oy. Oyna okra kim oynuyor okra? Ramin Ramin. Ay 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 Telastin. Telastin Nihat Telastin Nihat. Böyle oyunun baş sponsoru. Ben bunu tekrar alamalıyım. Oyunun böyle böyle kötüdür. Böyle Ramin'di bu. Oyunun baş sponsoru Sumqayıt'ın Cavanlık Kafesi ve ve Çöl Bayır Hamamlar Şebekesi. Tak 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 tak. Oy oy oy. Dikkatli olun, dikkatli olun. Oy Karoş. Tak top Kamil'de. Kamil bakır. Kamil fikir. Kamil neyse edecek. Baba arkaya arkaya Timo'ya. Timo bakır. Oy alınmadı. Geşef geçmişti. Geşef geçmişti. Prosto Nizami değil. Prosto Nizami değil. Prosto Nizami değil. Yani Nizami. Ha, o Nizami değil. Sadece Nizami değil. Ona göre de o olmadı. Aha. Rami top itirecek. Rami top itirecek. Rami top itirdi. Ela 2-1'e. 3'ün 1'e gelirsiniz. 3'ün 1'e siz. İyi. Oy oy oy. Böyle. Yani oyun golü vurdu Kamil. Kamil golü vurdu böyle. Oyun bitti. Tebrik edelim Sparta'nı, tebrik edelim özümü. Mükemmel oyun, mükemmel. Böyle böyle Sparta 4'te 1'de ilk
3. yerde bitirmiş komanda 4'te 1'e çıktı. Vəli, bu ilk oldu. Dostluq kubokunda ilk oldu ki 4'te 1'e çıxan komanda qrupda 3. yer tutan komanda oldu. Təbrik edirik Spartanı və Tornadoya. Gələcək oyunlarda uğurlar arzulayırıq. Halal olsun, halal olsun komandaya. Budur bizim canavar qapçımız, bəli. Gözəl, gözəl oyun Fərhad, sizdən gözəl oyun. Əla, əla. Mükəmməl, mükəmməl. Oyunun hesabı 9-5. Sparta Tornadonu məğlub elədi və 4-1 çıxdı. Bizi izlədiyinizə görə minnətdarıq. Çox sağ olun. Gələn görüşlərdə görüşənədək. Gələn oyunlarda görüşənədək. Sağ olun, uğurlar hamınıza.